Qış mövsümü artıq başa çatmaq üzrədir. Baxmayaraq ki, qar yağıb, turizm üçün əlverişli olan bölgələr yay mövsümündə gələcək qonaqları qarşılamaq üçün hazırlıq işlərinə başlayıb. Novruz tətilində istirahət günlərini bölgələrdə keçirmək istəyənlər sifariş verməyə çoxdan başlayıb. Yerli və xarici turistlərin ən çox üst tutduğu istiqamətlərdən biri şimal-qərb bölgəsidir. Həm təbiəti, həm də tarixi məkanları yerli və əcnəbi turistləri özünə cəlb edir. Novruz bayramının gəlişi, yaz mövsümünün başlaması ilə əlaqədar otel və restoranlar artıq sifariş qəbuluna başlayıb. Mövsüm başdır, qarşıdan da milli bayramımız olan Novruz bayramı gəlir. Biz də tam olaraq hazırıq. Qiymətlərdə ciddi fərq yoxdur. Otaq növləri 50 manatdan başlayır. Restoran xidmətində də qiymət hər yerdə olduğu kimidir. Milli mətbəxlə yanaşı həm də Avropa mətbəxi qonaqlarımıza təqdim olunur. Üstünkar təbiəti, gözəl istirahət məkanları ilə diqqət çəlbədən Qəbələdə də bu il necə deyirlər, qələbəlik yol alacaq. Novruz bayramı üçün xüsusi tədbir təşkil olunub. Qonaqları milli atributlarla yanaşı, animatorların iştiraki ilə maraqlı bayram şənlikləri gözləyir. Bu mövsümdə də qonaqlara yeni xidmətlər təklif edəcəyik. Pandemiya dövründə kifayət qədər xarici turizm bazarı zəiflədi. Bunun üçün də biz diqqətimizi yerli qonaqlara yönəltdik. Artıq biz qonaqlarımıza yanvar ayının 15-dən mart ayının 18-inə kimi standart otaqda 2 nəfər üçün 123 manatlıq bir kampaniya paketi təşkil etmişik. Qəbələ is very wonderful. Qəbələ çox gözəl şəhərdir. Hər yerdə qar, hətta dağlar və çaylar var. Mən hər kəsə Qəbələyə səyahət etməyi tövsiyə edirəm. Azərbaycan çox gözəl ölkədir. Biz də daha əvvəl Bakıya da səfər etmişik və orada 3-4 gün qalmışıq. Bura gözəl və ejazışlı şəhərdir. İndi isə biz Qəbələnin gözəl təbiətini görmək üçün bura gəlmişik. Bir sözdə əsas məsələ qonaqların xoş istirahətini təmin etməkdir. Xarici turistlər Azərbaycanı hər səfərdən məmnun ayrılır. Kəndimizdə qonaq evləri çoxdur. Onlardan birisi də bizim evimizdir. Biz də çalışırıq ki, turistlərimiz gələndə onlar üçün rahat olsun. İndi yeni mövsüm başlayır. 30 manatdır bir gecəsi 3 üç nəfər üçün. Kənd yerlərində füsünkar təbiətin qoynunda dincəlmək istəyənlər üçün də hər cür şərait var. Qaxın-Ləkit kəndi tarixi abidələri, rəngarəng təbiəti ilə turistlərin diqqətini çəkir. Mütəxəssislər deyir ki, ölkədə pandemiya ilə əlaqədar məhdudiyyətlərin yumşaldılması bu il turistlərin çox olacağına ümid verir. Sadiyə Tayazqızı, Hacəmər İsayev, Samir Cəbiyev, Zümrüd İbrahimova, A TV xəbər.